Bakı Dövlət Universitetində 20-ci əsr Azərbaycan Türk İctimai Fikrinin ən görkəmli nümayəndələrindən biri Əli bəy Hüseynzadənin 150 illik yubileyinə həsr olunan tədbir keçirilib. Görkəmli ədib, filosof və ədəbiyyat tənqidçisi, türkləşmək, islamlaşmaq, müasirləşmə ideyasının müəllifi, söhbət böyük mütəfəkkir Əli bəy Hüseynzadədən gedir. Ədibin 150 illik yubileyi ilə bağlı Bakı Dövlət Universitetində keçirilən tədbirdə rektor Abil Məhərrəmov onun Azərbaycanda maarifçilik ideyalarının təşəkkülü və formalaşmasındakı əvəzsiz xidmətlərindən danışdı. Əli bəy Hüseynzadənin həyat və fəaliyyəti, Kaspi, Həyat, İrşad qəzetləri və Füyüzat jurnallarındakı xidmətləri barədə ətraflı məlumat verildi. Mətbuat Şurasının sədri Əflatun Amaşov isə bildirdi ki, onun jurnalistlik fəaliyyətinin öyrənilməsi bugün çox vacib və aktual məsələlərdəndir. Mətbuat Tarixi Kafedrasının Profesörü Şir Məmməd Hüseynov da Əli bəy Hüseynzadənin milli mətbuat tarixindəki roluna diqqət çəkdi. Onun Bakı, Gəncə, İstanbul və Tiflisdəki fəaliyyətinə toxundu. Prezident İlham Əliyevin sərəncamının Əli bəy Hüseynzadənin ideyalarının təbliğində böyük rol oynayacağını qeyd edən professor, görkəmli publisistin irsinin jurnalistika ixtisasında təhsil alan tələbələr tərəfindən öyrənilməsinin əhəmiyyətini vurguladı. Tədbirin sonunda Mətbuat Şurasının Əli bəy Hüseynzadə ilə bağlı hazırladığı Həqiqətin Böyüyü filmi nümayiş olundu. Sərvər Bayramov, Ayaz Qocayev, Cahçı.